icra hakimiyyətinin məktubunu, cavab məktubunu alan kimi həm AXCP rəyasət heyətində, həm Milli Şura Koordinasiya Mərkəzində müzakirələr aparmışıq və mövqeyimiz aydındır. Bu barədə mən sizə məlumat verəcəm. Əziz həmvətənlər, deməli, əgər biz konstitusion hüququmuzdan istifadə eləmək istəyiriksə, hökumət də bizə yox deyirsə, bizim qarşımızda nəzəri cəhətdən 3 variant qalır. 3 qərardan birini verə bilərik də biz. Deməli, biz ya razılaşmadan konstitusiyaya istinad eləyib mitingə çıxırıq, yaxud bu qərarla hesablaşırıq və miting keçirməkdən vaz keçirik, yaxud da prosesi davam elətdiririk. Bizim bu gün üçün gəldiyimiz qərar bundan ibarətdir ki, biz bu prosesi davam elətdirəcəyik. Nə deməkdir bu? Açıq ifadə eləyəcəm, heç kəsin sualı qalmayacaq. Bəli, biz o siyasi qüvvəyik ki, dəfələrlə, ən ağır represiya şəraitində, hətta pandemiyanda tüğyan elədiyi zamanlarda da hökumətin razılıq vermədiyi aksiyaları keçirmişik. Mən daha keçmiş zamanlara qayıtmaq istəmirəm. 2019-cu ildə, 19 oktyabrda necə bir fədakarlıq elədiyimiz hamınızın yadındadır. Bir aksiyada 650 nəfər həbs olundu. Yüzlərlə insan ağır işgəncələrə məruz qaldı. Amma mən daha yaxın tarixi yadınıza salmaq istəyirəm. Biz 2022-ci ildə 3 dəfə, 2023-cü ildə də 1 dəfə, deməli, Milli Məclisin qarşısında, Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında və Ədliyyə Nazirliyinin qarşısında etiraz aksiyaları keçirmişik. Bu etiraz aksiyalarında necə, nə olub? Təqribən bir 1000 nəfər cəbhəçi arzulayıblar ki, bu aksiyalarda iştirak eləsinlər. Mən dərhal deyim ki, razılaşdırılmamış etiraz aksiyalarında hər kəs könüllü iştirak eləyir. Yəni, burada partiya tapşırığı olmur. Bu elə məsələdir ki, müəyyən risklərlə bağlıdır. Burada hər kəs özü qərar verir ki, razılaşdırılmamış aksiyaya mən gedirəm. Kimsə getmək istəmirsə, ona heç kim demir ki, yox, bu partiya qərarıdır, sən getməlisən. Bu könüllüdür. Deməli, məsələn, bizim o son keçirdiyimiz 4 aksiyada, ümumiləşdirərək mən sizə məlumat verirəm, haradasa 1000 nəfər xalq cəbhəsi fəalı öz könüllü istəyini ifadə etmişdi ki, biz hökumət razılıq verməsə də aksiyada iştirak eləmək istəyirik. Onların təqribən yarısı heç aksiyaya gələ bilmədilər, evlərində yaxud yollarda saxladılar. Bilirsiniz, bu saat o qədər dövlətin resursları var ki, o üstlənmə kameraları vasitəsilə hətta yollarda, maşınlardan belə həmin o cəbhəçiləri tanıyırlar da, cəbhəçiləri də çox saxladılar. Təqribən bir 500-ə qədər adam gəlib Milli Məclisin qarşısına, Bakı Şəhər İcra Hakimiyyətinin qarşısına, Ədliyyə Nazirliyinin qarşısına gəlib çıxa bilirdilər. Və onun da 200-220 nəfəri demək olar ki, həbs olunurdu. Mən bilmirəm, texniki cəhətdən imkan varmı, yoxmu, Qənimət bəy, imkan olsa həmin o kadrlardan indi təqdim eləmək də yerinə düşər. Deməli, cəbhəçilər fədakarlıqla bir səhər çətinliklə gəlirlər o meydana çıxan kimi böyük bir fiziki güclə, polis gücü ilə, çeviş polis alayının gücü ilə onlara qarşı zor tətbiq olunur, zorakılıqla həbs olunurlar. Hər aksiyada 200-220 nəfər, 180 nəfər həbs olunur və təbii ki, güc gücdən artıqdır. Hökumətin fiziki gücü bizdən artıqdır. Bir saatin ərzində aksiya başa çatır. Sonra nə olur? Əlbəttə ki, bu insanların fədakarlığı böyük rəğbət yaradır. Siz də qiymətləndirirsiniz bunu. Azərbaycan cəmiyyəti bunu qiymətləndirir. Hökumətə müəyyən buna görə antipatiya daha da artır. Amma nəticə dəyişmir. Baxın, əziz həmvətənlər, biz bunu dəfələrlə sınaqdan çıxarmışıq və bunu bu gün də eləyə bilərik. Bəli, mən bunu etiraf eləyirəm ki, Azərbaycan xalqının böyük əksəriyyəti buna hazır olmasa da, cəbhənin fəalları buna hazırdılar. Bax, bu gündə əgər partiyanın rəyasət heyətində bu qərar verilsəydi, cəbhəçilər, deməli, ən azı bir neçə min cəbhəçi bu qərarı verməyə hazırdır. Amma biz bunu da yoxlamışıq axı, çox yoxlamışıq. Ona görə bu dəfə bir başqa bir şey yoxlama qərarına gəldik. İndi mən onu izah eləyəcəm mən sizə. Deməli, bizim qarşımızda iki yol ayrıcı çıxdı. Yəni, bir variant ki, o, biz ümumiyyətlə müraciət elədik, yox dedilər və biz daha davam eləmədiyi prosesi, biz onu ən uğursuz variant kimi kənara qoyduq. İki variant var. Baxın, sizə bunu açıq izah edirəm. Birində hal-hazır ki, proses davam edir. Baxın, nə deməkdir bu? Yəni, bu gün Xalq Cəbhəsi, Milli Şura mitingə hazırlaşır. Özü də biz sadəcə bir məktub yazıb göndərməmişik ki, ora. Siz görürsünüz sosial şəbəkələrdə. Bütün rayonlardan miting komitələri toplanır, məclislər keçirilir, müşavirələr keçirilir. Hər yerdə minlərlə cəbhəçilər hazırlaşırlar bu aksiyanın keçirilməsindən ötürü. Siz bunları görürsünüz.
Və mən özüm də sizə bunları təqdim eləyərəm. Bəlkə bu dəfə çatmadıq növbəti müsahibədə mən deməli təqdim eləyərəm həmin deməli hazırlıqlarla bağlı iclasları. Minlərlə cəbhəçi, təşkilatçı kimi qeydiyyatdan keçir, onlar mitinqə hazırlaşırlar və yüz minlərlə sadə azərbaycanlı mənəvi dəstəyini bizə ifadə edir. Bütün sosial şəbəkələrdə biz o dəstəyi hiss edirik. Biz hamımız birlikdə hökumətin üstünə gedirik. Hamımız birlikdə siyasi məhbuslara azadlıq tələb edirik. On minlərlə insan bu tələblərə öz dəstəyini ifadə edir, şərhlər yazır, bu tələbləri bəyəndiyini ifadə edir və digər tələblərimizi bizim hamısını müdafiə edir. Və hökumət çətin vəziyyətdə, ictimai rəy baxımından çətin vəziyyətdə müdafiə oluna bilmir. Trollar da heç söz tapıb yaza bilmirlər artıq. Nəyə görə siyasi məhbuslar azad olunmasın axı? İndi onlara şablon tapşırıblar yazın ki, Azərbaycanda siyasi məhbus yoxdur. Axı bu uşağa da aydındır ki, siyasi məhbusdur da bu adamlar. Yəni bunu qoyduq kənara. Deməli, hökumət tərksilahdır bizim qarşımızda. İkinci variant nədir? Biraz əvvəl dediyim təkrarlaya bilərik. 2022-ci ildə, 2023-cü ildə o pandemiya vaxtı belə keçirdiyimiz aksiyalardan daha birini, ikisini keçirilə bilərik. O zaman nə olacaq? Bəli, əlavə bir neçə də fədakarlıq səhnələri yaşanacaq. Amma böyük əksəriyyət bu gün bizimlə birlikdə addımlayan yüz minlər o prosesə qoşulmayacaq. Deməli, və bir neçə aksiyadan sonra bu proses sönəcək. Deməli, o fədakarlığı eləyib, gəlib, polis zorakılığına məruz qalan, həbsə düşən, müxtəlif məhrumiyyətlərə uğrayan insan da deməsə də ürəyində biraz küsəcək ki, məni tək qoydular. Baxın, o yüz minlər ki, bu tələbi müdafiə edirlər, amma mitingə çıxmağa hazır deyirlər. Onlardan biraz incimiş olacaq. Və eyni zamanda o yüz minlər ki, bugün bizim tələblərlə həmrəydilər, onlar da ruhlanıblar ki, hökuməti bizə kömək edirlər, sıxışdırırıq ki, sən bu konstitusion haqqı bizə verməlisən. O insanlar da prosesin bu dəfədə alınmadığından növbəti dəfə məyus olurlar. Baxın, ona görə də biz bunun təkrarlanmaması üçün bu dəfə başqa bir yolu keçirik. Yəni, yoxlamaq istəyirik. Bu da odur ki, prosesi biz davamlı aparmaq istəyirik, uzatmaq istəyirik prosesi. Biz qovacıyıq, onlar qaçacaqlar. Çox açıq və sadə. Deməyə sözləri varmı? Yoxdur. Durub qarşımıza keçib. Tələbləriniz antikonstitusiyondur deyə bilirlərmi? Yox. Tələbləriniz xalqın mənafeyinə uyğun deyil deyə bilirlərmi? Yox. Deyə bilirlərmi ki, siz bu tələblərlə insan toplaya bilməzsiniz? Yox, deyə bilməzlər. Azərbaycan xalqının tələbləri bizimlə həmfikirdir, həmrəydir, elədirmi? Deməli, bu halda biz bax bu yüz minlərlə narazı insan tələblərimizdə israr eləyəcək. Ona görə də bugün Xalq Cəbhəsinin rəyasət heyətində də, Milli Şura Koordinasiya Mərkəzində də qərar qəbul olundu ki, prosesi davam eləməkdən ötürü növbəti dəfə, iki həftədən sonraya növbəti miting təyin olunsun. May ayının 5-də yenidən mitingin keçirilməsi ilə bağlı müraciət göndərəcəyik. Və o vaxta qədər də təbliğatımızı yenə də davam elətdirəcəyik. Yenə də haqqımızı tələb eləyəcəyik. Bu dəfə daha çox olmağa çalışacağıq. Baxın, daha çox olmağa çalışacağıq, bu hökumət sıxışsın. Bax, buranı da sizinlə açıb danışmaq istəyirəm. Bizim indi əsas strateji vəzifəmiz nədir? Əsas strateji vəzifəmiz bizim ölkədə köklü dəyişikliyə nail olmalıdır. Mən bunu hər zaman açıq ifadə edirəm. Demokratiyanı qurmaq, xalq hakimiyyətini qurmaq, bu ailə hakimiyyətindən, tək adam hakimiyyətindən xilas olmaqdır. Yaxşı, bu strateji vəzifənin reallaşması tək müxalifətdən, tək bizdən mi asılıdır, yoxsa başqa faktorlar da var. Bunu siyasətdən az çox təsəvvür olan adamların hamısı bilir ki, burada bir sıra faktorlar var, o faktorlardan biri müxalifətdir. Hansı faktorlardır bu? Beynəlxalq şərtlər, o beynəlxalq şərtlər buradakı böyük dəyişiklik üçün əlverişli olmalıdır. Ən azı, heç olmasa Azərbaycan gündəmi olmalıdır. Gündəmi Azərbaycandan kənar mövzuların məşğul elədiyi bir vaxtda biz burada deməli çox böyük nəticələr əldə edə bilmərik. Aydın izah elədimmi mən? İkinci şərt, Azərbaycan hakimiyyətinin özünün mövqeləri, öz daxili qərarları. Onlar hansı yolu seçirlər? Onlar Belaruslaşma, Türkmənistanlaşma yolunu mu gedirlər, yoxsa nəhayət bu yolun perspektivi olmadığını anlayıb addım-addım geri çəkilirlər. Baxın, iki ay bundan qabaq düşünürdünüzmü ki, Azərbaycan hakimiyyəti Rusiya ordusunun Azərbaycandan çıxmağına razılaşacaq? Amma razılaşdılar. Üç ay bundan qabaq hamımız böyük həyəcan keçirirdik ki, Zəngəzur avanturasına bizi salacaqlar. Amma görürsünüz ki, sala bilmirlər, alındıra bilmirlər, eləmi? Deməli, ona görə də prosesin gedişində hökumətin özünün də mövqeyləri, mövqeyi əsaslı faktordur. O da o hansı həddə qədər zorakılığa gedəcək, yoxsa onun da o özünü qoruma instinktinlə həyat işə düşəcək və istəməyəcəklər ki, həmin o daha pis aqibəti yaşamış
diktaturaların aqibətini yaşasınlar. Nəhayət, üçüncü mühüm faktor, xalq faktoru. Əlbəttə ki, əziz həmvətənlər, hansı avtoritar rejimdə xalqsız müxalifət böyük dəyişikliyi eləyir? Bir dənə nümunə deyə bilərsiniz. Müxalifət seçki keçirilən ölkələrdə seçki ilə qalib gələr. O ölkədəki seçki yoxdur. O ölkələrdə xalqının, ümum xalq dirənişi olmadan mümkün deyil ki, böyük dəyişikliklər olsun. Baxın, indi deməli, bilən də bilməyən də, xüsusən də bu ölkədən kənara gedəndən sonra, 5-10 min kilometrdən sonra adamlar çox cəsarətlənirlər. Hətta burada heç zaman bir dəfə də olsun məhrumiyyət yaşamamış, hansısa nədənsə imtina eləməmiş, haradasa bir dəfə heç olmasa yaxasından polisin yapışmadığı adamlar da 5-10 min kilometr kənardan çox cəsarətli görsənə bilirlər. Hətta onlar da düşünsünlər. Yaxşı, bizə gecə-gündüz örnək göstərilən Türkiyədə çevrilişlər zamanları olub. Çevrilişlər zamanları olub və nəinki mitin, küçəyə çıxmaq yasağı gətirilib. Hansı partiyanın, hansı müxalifətin imkanı olub ki, o şəraitdə miting eləsin? Soruşuram mən, olub belə bir şey. Dövlətin o qədər resursu var. Dövlət öz hərbi gücünü, polis gücünü çıxaranda hər zaman müxalifət partiyalarına qalib gələ bilir. Bəs nə zaman geri çəkiliblər? Beynəlxalq şərtlər onlara təsir göstərib, hələ baxın, 85 milyonluq Türkiyədən danışıram və ümumxalq etirazları təsir göstərib. Heç yerdə müxalifət avtoritarizmi öz daxili resursu ilə qalib gələ bilməz. Baxın, başqa ölkələrdə, yaxşı, bizim tutaq ki, işimizi kimlərsə bəyənməsin, uğursuz saysın. Rusiyada niyə dəyişiklik baş vermir? Putin neçə müddətdə oturub orada? Rusiya kimi intellektual insanların dünyada super güclü iddiasında olan bir millətin içində niyə görə bir ağıllı adamlar çıxmır ortalığa ki, dəyişə bilsinlər Putini? Belarusda niyə bu baş vermir? Başqa ölkələrə sadalanmıram mən. Deməli ki, avtoritarizm, bu totalitarizmə keçid mərhələsində olanlar, diktatura quranlar, bunlar ümum xalq etirazları və əlverişli beynəlxalq şərtlərlə dəyişir. Deməli, bugün üçün, biz hamımız başa düşürük ki, o böyük strateji vəzifəni bugün eləyə bilmərik. O zaman biz nə eləməliyik? Taktiki uğur üçün işləməliyik. Taktiki uğur nədir? Taktiki uğur Azərbaycanda medianın olmadığı şəraitdə, vətəndaş cəmiyyətinin olmadığı şəraitdə, repressiyaların tüğyan elədiyi şəraitdə ictimai fikirdə heç olmasa hökumətdən güclü olmaq. İctimai fikirdə heç olmasa hökuməti sıxışdırmaq, onu haqsız duruma salmaq, onu axıra qədər ifşa eləmək, onun Azərbaycan xalqının yanında yox qarşısında olduğunu göstərmək. Bu işlə məşğulum. Siz də buna kömək eləyin. Yüz minlərlə, milyonlarla insan müxalifətlə birlikdə tələblər qoymalıdır hökumətin qarşısında. Mənim sevimli övladlarımı, günahsız övladlarımı, o gənc qız uşaqlarını həbsxanada saxlaya bilməzsən, azad elə onları. Azərbaycanın mübarizə simvolu olan Tofiq Yaqublunu, intellektual Qubadibadoğlunu, Bəxtiyar Hacıyevi, Nazım Bəydəmirlini, saysız hesabsız siyasi məhbusları, inanclı insan olduğuna görə cürov götürdüyün inanclı məhbusları azad elə. Xalq cəfəsinin funksionerləri, o vətənpərvər insanlar, o mübarizə simvolları, onları cürov saxlaya bilməzsən, azad elə. Bu xalqın övladlarına uşaq pulu ver, bunu tələb eləyir. Bunu tələb eləyirik biz. Bütün bunların hamısı, mən bütün tələblərimizi sadalamaq istəmirəm. Hamısı sizin tələblərinizdir. Biz hamılıq getməliyik hökumətin üstünə. Haq bizim tərəfimizdədir, hüquq bizim tərəfimizdədir. Bizə qarşı direniş göstərməklə hakimiyyət, rejim xalqdan daha da qopur, daha da ifşa olunur. Qalırlar kimin ümidinə? Trollar, polislər və siyasi hakimiyyət. Deməli, qaldılar belə. Bu şəraiti saxlamaq lazımdır. Və inanın ki, bu vəziyyətin davamlı şəkildə gedərək xalqın xeyrinə artması, müxalifətin xeyrinə artması, hökumətin daha da dayaqlarının sarsılması, müxalifət və geniş xalq kütlələrinin birliyinin formalaşması və beynəlxalq şərtlərin də dəyişməsi ilə günün birində o şərait yaranacaq. O şərait yarananda biz 10 dəfə çıxmışıq meydana, 11-ci dəfə də çıxarıq. Bizim o kompleksimiz yoxdur ki. Biz təzədən mi sizə sübut eləyək ki, biz meydana çıxa bilirik? Bütün ömrümüz mü sizə sübut eləməklə keçsin? Biz neçə dəfə bunu eləmişik? Yenə də eləyəcəyik. Bizi tanıyanlar zaten buna şübhə eləmirlər. İnanın ki, bu saat hal-hazırda o süni şəkildə müxalifəti etimadsızlıq yaratmaq istəyən adamların heç birinin məqsədi həqiqətən ölkədə böyük dəyişiklik deyil. Ya o adamlar bu və digər şəkildə hökumətlə bağlıdırlar. Yaxud özlərinin hansısa bir hiccələri var, hansısa bir məkirli niyyətləri var, ona görə bunu eləyirlər. Yoxsa ki, bugün
Bu şərtlər altında siz mənə göstərin ki, hansı bu cür repressiv ölkələr var ki, orada müxalifət özünə əmindir ki, mən 10 minləri meydanlara toplamağa hazıram və ona bu imkan verilər verilməz o meydanı doldurmağa hazırdır. Bizim o potensialımız var və biz o potensialı böyük çətinliklər bahasına qoruyub saxlamışıq, əziz həmvətənlər. Bizim gördüyümüz o taktiki vəzifələrin bir də bax bundan ibarətdir. Açıq ifadə edirəm, 300-ə yaxın siyasi məhbus olan, azad mətbuat adına heç nəyi olmayan bir ölkədə böyük bir müxalifət gücünü qoruyub saxlamaq, inanın ki, mümkünsüzlüyə yaxın bir işdir. Bilin ki, nə qədər böyük zəhmətlər, hansı fədakarlıqlar hesabına başa gəlir ki, belə bir struktur qorunub saxlansın. Ona görə bunu da nəzərə alın. Əlbəttə ki, biz birlikdə olmalıyıq. Tələblərimizi birlikdə xalq olaraq 100 minlər ifadə eləməliyik. 5 may mitinqinə hazırlaşmalıyıq. Biz haqlıyıq, güclüyük, xalqla birlikdəyik. Qoy hökumət növbəti dəfə ifşa olunsun. Cavab axtarıb tapmaq, bəhanə axtarıb tapmaq hökumətin işidir. Onun üzərinə getmək, haqlı tələblərimizi, 100 minlərin tələbini, milyonların tələbinə çevirmək bizim işimizdir. Artmalıyıq, sıralarımız daha da sıxlaşmalıdır, daha böyük gücə çevrilməliyik. Əmin olun ki, bir gün elə bir gücə çevriləcəyik ki, artıq o sel gücü kimi onun qarşısında heç bir repressiv hakimiyyət davam gətirə bilməyəcək.